둘, 셋. 기분 좋게 해드릴게요. 네이처입니다. 푸드. 원, 투. We'll make you feel happy. Hello, we're nature. 세노 하피니 시작이마스. 네이처 댄스. 둘, 셋. 기분 좋게 해드릴게요. 리본저입니다. 리본저회 해드릴게요. 리본 이라해입니다. 기분 좋게 해드릴게요. 리프 선별입니다. 둘, 셋. 기분 좋게 해드릴게요. 리본 토마입니다. 둘, 셋. 기분 좋게 해드릴게요. 리본 피단입니다. 기분 좋게 해드릴게요. 리본 사마야입니다. 기분 좋게 해드릴게요. 리본 유리입니다. 둘, 셋. 기분 좋게 해드릴게요. 이파이린입니다. 둘, 셋. 기분 좋게 해드릴게요. 리본 예나입니다. 둘, 셋. 기분 좋게 해드릴게요. 리본 피단입니다. 둘, 셋. 기분 좋게 해드릴게요. 리본 쉐비기입니다. 기분 좋게 해드릴게요. 리본 힐링입니다. 기분 좋게 해드릴게요. 리본 혜승입니다. 둘, 셋. 기분 좋게 해드릴게요. 리본 이리입니다. 안녕하세요. 기분 좋게 해드릴게요. 리프 피단입니다. 감사합니다. 기분 좋게 해드릴게요. 리본 사마입니다. 이렇게 해드릴게요. 리플 리본 스키입니다. 기분 좋게 해드릴게요. 리본 발린입니다. 기분 좋게 해드릴게요. 리본 호마입니다. 기분 좋게 해드릴게요. 안녕하세요. 저는 리본 피단입니다. 기분 좋게 해드릴게요. 리플 아이티즈입니다. 하나, 둘, 셋. 기분 좋게 해드릴게요. 리본 자하라입니다. 안녕하세요. 우리 네이처의 신곡이 나왔는데 저도 팬들 위해서 한번 부르겠습니다. 또 미워할 마음 조차 가져본 적 없었어. 하얀 나를 제발 가둬두지 말아줘. 순진했던 난 사랑 앞에 어린 애. 난 사랑 앞에 어린 애.
Necesi hakikaten çok seviyorum. Çok başarılı bir grupsunuz. İnşallah bundan sonraki yollarınız uğurlu geçer. Daha çok yer verirsiniz ve burada Azerbaycan'da bizimle konsert verirsiniz. Özünüze yaxşı baxın, sağlam qalın. Fighting! 안녕하세요. 아이단입니다. 사랑해요. 감사합니다. Üçüncü burada Neçə qrupuna salamlar. Belə deyim də, mənim Koreyaya marağım dəhşət çoxdur və bu Koreya dilinə marağım olduğuna görə və universitet sənədlərimi də Azərbaycan Dillər Universitetinə verdim və oraya qəbul oldum. Koreya ingilis dili üzrə təhsil alıram və orada hal-hazırda Koreya ingilis dili üzrə dil kurslarında gedirəm, dillərini daha yaxşı, daha dərindən öyrənmək üçün. İnşallah önümüzdəki 1-2 il müddət ərzində oraya Koreyaya gəlmək istəyirəm. Sizinlə də görüşmək istəyirəm Neçə qrupu ilə. İnşallah gələcəkdə görüşmək üzrə. Siz də bu yolunuzda dəstəkləyirəm. Fighting! Böyük nailiyyətlər, uğurlar əldə edəsiniz. İnşallah gələcəkdə görüşmək üzrə. Annyeong! Bye! Hello Nature Group, I'm Aydan Azimzadeh. I greet you from Baku, Azerbaijan. My sister recommended you to me and I listened to your girls' song. I really liked the song and the dance. I thank you for holding a fun meeting with Azerbaijanis and I support you. Have you ever considered becoming an idol? Thank you and bye. 안녕하세요. 저는 미련입니다. 새로 나온 음악 영상을 너무나 좋아했습니다. 앞으로 여러분들하고 아제르바이잔에서 만나기를 바랍니다. 우리 학업 인미팅을 해주셔서 고맙고 여러분에게 행운을 빕니다. 사랑합니다. 그리고 한 멤버도 돼야 합니까? 그건 보세요. Salam, mən Nezərova Fatimə. Natura qrupuna Fomentik keçirəcəklərinə görə çox təşəkkür edirəm. Yəni mən Fomentika qatılacağıma görə biraz heyecanlıyam və Korece o qədər çox bilmədiyimdən danışmağın biraz çətin olacağını da bilirəm. Natura'dan Beyoncé'ın Ludu. Düzdür, mən Natura'nı çoxdan tanımıram. Hardasa 3-4 həftə falan tanıdım və onları çox sevdim. Heç bir qrup belə Fomentik keçirməmişdi. İlk Natura oldu deyəsən. İlk çıxan mahnıları, görs mahnıları həqiqətən mənim çox xoşuma gəldi. Musiqisi, mahnısı, musiqinin mənaları. Həqiqətən o mahnını dəstəkləyirəm. İnşallah Fomentikdə görüşək. Hi Nature. 감사합니다. I love you. Fighting! Hamıya salam, mənim adım Fidandır, 15 yaşım var. Azərbaycan Respublikası Bakı şəhərində yaşayıram. Nature qrupunun ilk eşitdiyi mahnısı Girls olub və ilk qulağına çox bəyəndim. Yəni mahnı olsun, xoreografiyalar olsun, xoşuma gəldi və Nature qrupunun Azərbaycanlılarla fan meeting keçirəcəyini eşitdim və heç düşünmədən qeydiyyatdan keçdim. Sizə bir sualım var. İdol olmağın öz qərar aldılar. Sualım budur. Görüşürüz. Əvvəla hamınıza salam. Sizi çox sevirəm. Düzdür, yaxın fanlarda sizin vaxtlarda sizin fanınız olmuşam, amma sizə o qədər bağlamışam. Bütün günləri oturub evdə sizin musiqilərinizə falan. Sonra sizə baxıram. Yəni çox sevirəm sizi. İnşallah bu videomu görərsiniz. İnşallah başarılarınızın devamını görərsiniz. Sizi çox sevirəm. Həmişə sizin videolarınızı gözləyəcəm. Təşəkkürlər. Sarangeyo. Hi Nature. My name is Fidan and I'm your biggest fan from Azerbaijan. I really love you. I'm always supporting you. I want to say that I hope you will make a lot of success in the future, more than now. Remember, we are with you forever. And I have some questions. What do you think about Azerbaijan? Its first question is really interesting for us. And the second question is, will you come to Azerbaijan after coronavirus? Because if you will come, you will make us feel really happy because we really love you. So thank you for this online fan meeting. Love you forever. Bye. Hi.
My name is Zulfiyan and I'm 15 years old. I'm from Azerbaijan. First of all, thank you so much for preparing this fun meeting for Azerbaijani fans. And I will speak English because I can speak Korean fluently. And my first question is, would you ever like to give a concert in Azerbaijan? And my second question, can you say my name, Zulfiyan? And my third question is, what do you think about Azerbaijan fans after this video? And love you so much. Thank you. I miss you. This very big sadness for me. And yeah, bye. Hello Nature, I'm very happy to attend the fan meeting for the first time. Thank you very much for agreeing to meet with us. You are all very talented and I love you. I will always support you. Azerbaijan lives, I'll always be behind you. Thank you so much. Fighting Saranghe. Nature, mən sizin böyük bir fanatınızam. Sizin Azərbaycanlı fanlar üçün onlar fan meeting keçirdiyinizi eşitdiyimdə çox sevindim. Umarım ki haqq bir dərəcə alasınız. Mən sizə bəzi suallarım var. Mən Xədicə, təxminən 5 adlifəm və tam olaraq nə deyəcəyimi bilmirəm. Sadəcə Nature ona sevgimi göstərmək üçün belə bir video çəkməyə qərarına gəldim. Öncelikle çok teşekkür ederim ki Azerbaycan'daki fanlarınız için böyle bir fan meeting hazırlamışsınız. Aslında bunu eşittik çok sevindim çünkü birçok K-pop grubu Azerbaycan'da fan olmasına rağmen böyle bir fan meeting hazırlamır ve benim çok hoşuma geldi. Ne için mahnılar hakikaten çok güzeldi ve ilk dinleyişimden tüm mahnılarını beğendim. Sizi çok seviyorum. Fan meetingde görüşürüz. Fighting! Hi Nature, bir gün Kore'ye gəlib sizi daha yaxından görmək çox istəyirəm. Please come to Azerbaijan. I love you. Salam, sizin böyük fanatınızam. You're so talented and beautiful ladies and I hope you can hold a concert in Azerbaijan soon. Benim size 2 tane sualım var. Birincisi benim ilk önce dikkatimi sizin grup adınız çekti. It's so beautiful. I would like to know how did you come up with such an elegant name. Secondly, benim sevdiğim comeback Girls Comeback'ıdır. I would like to know which part of this comeback was the most hard or most fun to execute for each member. Is it the shooting of the MV or choreography or maybe singing the song itself? 감사합니다. Saranghe Nature. 사랑해요, 네이처. 사랑해.